Thank you.
Bütün tədbir iştirakçılarını salamlayıram. Zaman zaman xalqımızın başına erməni daşnaqları tərəfindən amansız oyunlar açılmışdı. Amma onlardan heç biri öz həqiqi qiymətini almamış və mənzur ermənilərin qeyri-insani əməlləri dünya ictimaiyyəti tərəfindən pislənməmişdir. Elə bütün bunların nəticəsi olaraq 1993-cü il fevralın 25-dən 26-sına keçən gecə tarixdə analoqu görünmənən Xocalı soyqırımı hadisəsi törədilmişdir. Eyni zamanda yaşından, cinsindən asılı olmayaraq o gecə Xocalıda yaşayan hər bir kəs gözlənilməz ölümə məhkum olunmuşdur. İnsanlar amansız qətlə yetirilmiş, evlər yandırılmış, əsir alınanlar işgəncə ilə öldürülmüş, cavanların başı qurbanlıq kimi kəsilmiş, körpələr odlu silahın sürgüsünə keçirilmiş, hamilə qadınların qarnı yarılı körpəsini çıxarıb, oraya kəsilmiş başı qoyulmuş və s. bu kimi dilə gətirilməsi mümkün olmayan saysız, hesabsız hadisələr baş vermişdi həmin gecə. Yaralılar diri-diri yandırılmışdı. Bugün bura yığılmaqda məqsədimiz xalqımızın bütün bu gördüklərini bilməyənlərə çatdırmaq və Xocalı faciəsinin həm Azərbaycan xalqı üçün və həm də bəşəri faciə olduğunu bütün dünyaya qəbul etdirmək iddiasıdır. Cinayətkar cəzasına çatmayanda hər an geri cinayət gözləmək olar. Necə ki, bir əsrdə, yəni 20-ci əsrdə 3 dəfə Qarabağ hadisəsi baş verdi və həmişə də heç nə olmamış kimi tarixin qanlı səhifəsinə qırmızı pərdə çəkildi. İndi isə xahiş edirəm, 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə qətlə yetirilən Xocalı şəhidlərinin ruhu bir dəqiqəlik sükutla yad edilsin. İndi isə hadisənin mahiyyətini və törədilmə səbəblərini bir-iki kəlmə ilə İsveç dilində hikmət bəyə çatdıracaq. Sağ ol. Allah Azərbaycani rundi vəldin, minstəyər dagın, vi svenska Azərbaycani har kommit hit at visa våra sorger och kondoleans för folkmord av azerbaijanier av armeniska terrorister. Den 26 februari 1992 i Brotalistan.